Tovuz istiqamətində gedən döyüşlərdə şəhid olan general-mayor Polad Həşimov və polkovnik İlqar Mirzəyev səhər saatlarında 2-ci fəxri xiyabanda torpağa tapşırıldı. Düşmən təxribatı nəticəsində şəhid olan hərbiçilərimiz doğulub boya başa çatdıqları evlərinə, daha sonra 2-ci fəxri xiyabana gətirildi. Şəhid generalımız Polad Həşimov və polkovnik İlqar Mirzəyevi son mənzilə yola salmaq üçün 2-ci fəxri xiyabana xeyli sayıda insan toplaşıb. Hamının dilində bir şüar: Şəhidlər ölməz, vətən bölünməz. Şəhidlərimizi son mənzilə yola salmaq üçün gələn ziyarətçilər arasında dövlət rəsmiləri və yüksək rütbəli zabitlər də var idi. İkinci fəxri xiyabana gələnlər pandemiya ilə əlaqədar olaraq şəhidlərimizin məzarını növbəli şəkildə ziyarət edirlər. Onlar arasında şəhidlərimizin döyüş yoldaşları, iş yoldaşları və qazilərimiz də var. Bir hərbiçimə söz veririk, bütün yoldaşlar adına söz verirəm ki, şəhidlərin qanı yerdə qalmayacaq, torpaqlarımızın gövcə yolunda canımızdan, qanımızdan keçməyə hər an, hər dəqiqə hazırıq. Polad müəllimlə biz Murovda rastlaşmışıq, çox birlikli, bacarıqlı zabit idi. İlqar müəllimlə bundan bir 5-6 gün qabaq zəngləşdik. Ali Başkomandanın dediyi kimi, tarixi torpaqları biz qaytaracağıq. Hamımızın fəxridir, hamımızın başı sağ olsun. Hərbçi qardaşlarımızın, hamımızın. Çalışaq qanın yerdə qoymayaq. Ki, mənim üçün həqiqətən igid, qəhrəman insan olmuşdur. Onunla fəxr edirəm ki, o şəhidli zirvəsini uzaldı. Gəlirəm, bala. Gəlirəm, bala. Hastayanı vətəni dərdi çəkir. Vətəni dərdi çəkir, vətəni dərdi çəkir. Gəlirdi. 5 ayı gəlmir, ana korona qudarsın, gələcəm. Gəlişi bu. Mən balamla ömür boyu fəxri qurur duymuşam. Yenə belə məhd oldu vətən oğlu. Şəhidlər ölmür, onlar əbədi yaşayır. İllər ötsə də unudulmur, qürurla yad edilir. Vətən sağ olsun. İsmail Əmirli, Şamo İsmailov, Xəyyam Nizamioğlu, ATV Xəbər. Şəhid general və şəhid polkovnik əskər salamı.